Ümid edirik ki, hal-hazırda bizə yeni qoşulan tamaşaçılarımız da var. Səhəriniz xeyir olsun. Əziz ATV Səhər izləyiciləri, biz ATV Səhər komandası olaraq hər zamanki kimi çalışırıq ki, sizə maraqlı mövzularla, sujetlərlə zəngin olan bir efir təqdim edək, əlbəttə Elnarə ilə birlikdə. Elnarə, bu dəfə bizim əməkdaşlarımız növbəti bir maraqlı məqamı çalışıblar ki, tamaşaçılarla tanış etsinlər. Palma yağından söhbət gedir. Palma yağı belə bir fikir var ki, əslində sağlamlığımıza ziyandır. Amma həm də bunun bir xeyirli tərəfləri də var imiş. Özümə də təəccüblü gəldi. Ona görə də gəlin birlikdə izləyək bu görüntüləri. Gündəlik qidamızı təşkil edən yağlar arasında palma yağı üstünlük təşkil edir. Dünyanın hər yerində bu məhsulun istehsalı və idxalı ildən ilə artır. Amma onu da deməliyik ki, palma yağı haqqında cəmiyyətdə mənfi fikir formalaşıb. Əksəriyyət onun təhlükəli olduğunu deyir. Bəs görəsən, palma yağının tərkibi nədən ibarətdir? Bu yağ doğrudan mı təhlükəlidir? Bu yağ Afrika palma ağacından hazırlanır. Onun istehsalı ilə əsasən Malayziya və İndoneziya məşğul olur. Gavalı boyda bərk meyvəsi var. Qabığın altında yumşaq lifli meyvə əti yerləşir. Palma yağı məhz bu meyvə ətindən istehsal olunur. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov bu yağın təhlükəli olub olmamasına belə aydınlıq gətirdi. Palma yağlarına dair mənim fikrim həmişə uzun müddət təzadlı olub. Lakin 3 il öncə mən Dünya Kongresinə, yəni istehlakçı hüquqlarını qoruyan təşkilatların Dünya Kongresinə gedən zaman bu məsələni Dünya Kongresində gündəliyə qaldırdım və məlum oldu ki, palma yağı heç də təhlükəli yağ deyil. Belə ki, palma yağının iki növü var. Biri ağacın gövdəsindən alınan yağ, biri də isinin dənlərindən, yəni toxumundan alınan yağ. Toxumundan alınan yağ kifayət qədər xeyirli bitki yağıdır və normal temperaturda əriyir. Lakin gövdəsindən alınan yağ palma yağı adı altında olsa da o texniki məqsədlər üçün istifadə olunur. Sabun istehsalında və s. Əlbəttə qida üçün əlverişli deyil və uyğun deyildir. Onu da qeyd edək ki, palma yağları müxtəlif uşaq qidalarının da tərkibində var və valideynlər mağazda olarkən belə məhsullardan uzaq durmağa çalışırlar. Həssas bir qida olan körpə qidalarının tərkibində, hətta İsveçrədə belə istehsal olan qida tərkibi, körpə qidalarının tərkibində palma yağı vardır. Yəni normal temperaturda əriyən qida üçün hazırlanmış palma yağları heç də təhlükəli deyildir. İstehsalçılara təklif edirəm ki, əgər qidaya uyğun palma yağı qarışdırırlarsa, mütləq onu etiketdə yazsınlar. Çünki bu istehlakçıların hüquqları müdafiəsi haqqında qanunda, eləcə də yeniyetmə məhsul haqqında Azərbaycan Respublikasının qanununda öz əksini tapmışdır. Təbii ki, əgər insan daim və həddən artıq miqdarda tərkibində palma yağı olan konfet və digər şirniyyatları qəbul edərsə, bu onun sağlamlığına təsirsiz ötüşməyəcək. Buna görə də gəlin unutmayaq ki, hər şey qədərində gözəldir. Sevinç Tofiq qızı, ATV Səhər.